Hər vaxtınız xeyir. Azadlıq Radiosu TV-nin fərqli xəbərlərini izləyirsiniz. Ötən həftədən bu yana nələr oldu və necə baş verdi deyə suallarınız varsa, bizə baxmaqda davam edin. Reportyorlarımızın hazırladığı reportajları sizə mən çatdıram, Mülkər Akif qızı. Bugünkü fərqli xəbərlərdə. 17 il əvvəl qəbul edilən Konstitusiya, Respublika və Monarxiya haqqında iddialar. Hüquq müdafiəçisi Talih Xasməmmədovun həbsindən bir il ötdü. Gənc fəal Nigar Yaqublunun həbs müddəti tamam oldu. İndi söz məhkəmənindir. İndi isə daha ətraflı. 17 il öncə, noyabrın 12-sində müstəqil Azərbaycanın ilk konstitusiyası yarandı. Ölkənin əsas qanunu, vətəndaşların hüquq və azadlıqları, hakimiyyət bölgüsü, hakimiyyətin azad seçkiləri formalaşdırması və digər prinsiplərdən ibarətdir. Ölkə konstitusiyasının keçdiyi yola nəzər salaq. 17 illik tarixində ölkənin əsas qanununa, Konstitusiyaya iki dəfə dəyişiklik edildi. 2002-ci il avqustun 24-də birinci, 2009-cu il martın 18-də isə ikinci referendum keçirildi. Hər iki referendumda Konstitusiyanın 20-dən çox maddəsinə əlavə və dəyişikliklər olundu. Həm müxalifətə, həm də müstəqil şərtçilərə görə hər iki referendum qeyri-demokratik və formal xarakterli idi. Bir qayda olaraq bizim qanunvericilik aktlarına və məxsusi konstitusiyaya edilmiş düzəlişlər tamamilə başqa məqsədlər güdürdü. Yəni konstitusiyaya edilmiş dəyişikliklər, əlavələr onlar siyasi məqsədlər güdürdü və müəyyən siyasi qrupun hakimiyyətdəki mövqeyini gücləndirmək üçün edilmişdi. Buna da formal baxımdan nail oldular. Yəni ki formal baxımdan niyə deyirəm? Çünki Azərbaycanda keçirilən ümumxalq səsvermələr, referendum və seçkilərin həqiqiliyi həmişə şübhə doğurmuşdur. 2002-ci ildə ana qanuna edilən əlavə və dəyişikliyə görə ölkə başçısı səlahiyyətlərini yerinə yetirə bilmədikdə onu parlamentin sədri yox, baş nazir əvəzləyir. 2009-cu il referendumu isə yol açdı ki, bir nəfər müddətsiz prezident seçilsin. 2009-cu il referendumundan əvvəl və sonra müxalifət və ictimai fəallar həm ölkə daxilində, həm də sərhəddən kənarda bir neçə etiraz aksiyası keçirsə belə heç bir nəticəyə vara bilmədilər. Qarşıdan 2013-cü il prezident seçkisi gəlir. Ölkə başçısı İlham Əliyevin üçüncü dəfə namizədliyini irəli sürəcəyi bəlli olmasa da, hər halda bu istiqamətdə Konstitusiyanın çəkdiyi sədd aradan qaldırılıb. Hüquqşünas Fuad Ağayeva görə bu seçkilərin demokratikliyi və ümumiyyətlə ölkənin sözdə deyil, reallıqda da konstitusiyalı demokratik ölkə olması üçün daha bir referenduma ehtiyac var. Hakimiyyət formasından bağlı aydınlığı yaranmalıdır. Parlamentin formalaşdırılmasından bağlı aydınlığı yaranmalıdır. Mən hesab edirəm ki, ümumiyyətlə, majoritar nisbi səs çoxluğuna əsaslanmış sistem aradan qaldırılmalıdır. Seçkilər yalnız proporsional seçki sistemi əsasında keçirilməlidir ki, xalqın əsas hissəsinin iradəsini düzgün ifadə edə bilsin. Konstitusiyada öz əksini tapmalıdır. Ayrıca bir korrupsiyana mübarizə komitəsi yaranmalıdır və həmin korrupsiyana mübarizə komitəsi prezident administrasiyasının rəhbərinə deyil, rəhbərinə tabi olmamalıdır. O tamamilə müstəqil olmalıdır. Azərbaycan hakimiyyətində təmsil olunanlar isə bu fikirdədirlər ki, Konstitusiyaya edilən dəyişikliklər iqtidarın maraqlarına deyil, cəmiyyətin inkişafına yönəlib. 17 yaşlı Azərbaycan Konstitusiyasından kim necə xəbərdardır? Bakı sakinləri arasında sorğu keçirdik. Cavabları görək. Konstitusiyada hansı hüquq azadlıqlarınız var? Bilirsiniz bu barədə? İşə gəl, işdən get. Belədir də. Ged evindən iş məşğul ol və beləcək. Onun bir ondan xəbərim var ki, Azərbaycanda bütün insanların hüququ eynidir. Bunun artıq heç nə. Hamısını istifadə edə bilirsinizmi? Real həyatda bu hüquq lazım olanlardan iştirak edə bilərik, istifadə edirik də. Məsələn, hansı? O oje bizdikdir. Oxumamışam axı, ona görə də bilmirəm. Bəs ümumiyyətlə hansı hüquq azadlıqlarınızdan istifadə edə bilirsiniz? Ümumiyyətlə mən iş qadını deyiləm, işin ona görə də heç bir hüququmuzdan gedirsən çox yerdə tapdalanır. Konstitusiyanı əsasən özümüz oxuyub öyrənməliyik və onun istifadə qaydalarını bilməliyik, tələb eləməliyik. O da yoxdur. Nə bilmək, bilmək ki, bilmək.
Tamam, çox üzrəyiz. Hüquq azadlığımızı bəri bax, onu da azadlığımız var, hüququmuz da yoxdur. Hüququmuz onu da onunla həmişə tapdanıbdır. Məsələn, hansı hüquqlarınız? Haraya gedirsən, heç düzgünlük yoxdur axı. Bizdə qadın kişi hüquqlar eynidir. Mən onu hər şeydə, mən özümü la belə kişi kimi aparıram, kişi kimi bilirəm, o hüququm çatır ona. Hər nə alsa, hara geçsək, hər şeydə gözəldir, o gözəldir, daha yaxşıdır. Tam olaraq bilmirəm, var da. Məsələn, konstitusiyada yəni çox dəyişikliyi var, tam olaraq bilmirəm. Siz həyatda hansılardan istifadə edə bilirsiniz? Konstitusiyadan hələ bir hüquq pozuntusuyla qarşılaşmadığıma görə, yəni hələ konstitusiyaya müraciət eləsi olmamışam, amma olsa təbii ki, maraqlanacağım və biləcəm. Hər bir azadlığım var, hər bir hüququm da var, bir vətəndaş. Hamısından istifadə edə bilirsiniz? Əlbəttə ki. Konstitusiyada sərbəst yaşamaq hüququ, istənilən ərazi yaşamaq hüququ yazılıb. Konstitusiyada istənilən peşə sahibinə, peşəyə yiyələnmək hüququ yazılıb və yaxud istənilən işdə işləmək hüququ yazılıb. Çox hüquqlar yazılıb. Siz həyatda hansılar həyata keçirir, işləyir? Hansı hüquqlarınız, azadlıqlarınız işləyir? Hansı hüquq və azadlıqlarınız işləyir? Həyatda pulun varsa bütün hüquq və azadlıqlar işləyir. Əlinizdə stəkan varsa ehtiyatlı olun. Nə badə onu kiməsə atasız. Atdığınız polis olarsa 4 il azadlıqla sağollaşmağa hazır olun. Bunu elə belə demirik. Göyçaydan olan hüquq müdafiəçisi Taliyə Xasməmmədovun məhz bu ittihamla həbs edildiyi deyilir. Hüquq müdafiəçisi hara, polisə stəkanı tullamaq hara. Bəlkə stəkanın heç mətləbə dəxli yoxdur. Taliyə Xasməmmədovun həbsindən 1 il keçir və ailəsi onun tutulmasının arxasında başqa səbəblər durduğunu deməkdən yorulmur. Bu hansı səbəblərdir? Taliyə Xasməmmədovun ailəsinə baş çəkən Nüşabə Fətullayevanın reportajına baxaq. Elə bil ki, bacımdır, atamdır mənə. Elə bir əstirib baxıram. 8 yaşlı Cansu ailə fotoları arasından ən sevdiyi iki şəkli seçir. Atası və bacısı ilə olan şəkilini birləşdirib deyir ki, bu şəkilləri birlikdə daha çox sevir. Çünki şəklə baxanda ona elə gəlir ki, atası yanındadır. Niyə bu ikisini xoşlayırsan? Elə bir atam da buradadır. Belə-belə istəyirəm. Noyabr 12-sində Cansunun atası, hüquq müdafiəçisi Taliyə Xəsməmmədovun həbsindən 1 il ötür. 1 ildə bir dəfə dostunu ailəsi görməyib. Uşaqlarını 2 dəfə bəkəmə yapardır. Taliyə Xəsməmmədovun anası Gülbuda Xəsməmmədova ötən ilin bu gününü belə xatırlayır. Bazardan yuxarıya qədər maşınlarla elə-belə polis, elə-beləsən ki, bir terrorist tutublar. İynəsəb qutusuna qədər, nə bilim, bu klonqa altına qədər, hər yerə baxırlar, diski axtarırlar, sənət axtarırlar. Görə Taliyə, bu ucar da o Kurtlar Vadisi adlı mafiyadan nə sənətlər var, onu zərərsizləşdirsin. Taliyə Xasməmmədov 2011-ci ildə Ucar rayon polisi tərəfindən saxlanılıb. Göyçay məhkəməsi onu xuliqanlıq və polisə müqavimət göstərmə maddələri ilə təqsirli bilərək 4 il müddətinə azadlıqdan məhrum edib. Yerli və beynəlxalq təşkilatlar onu vicdan məhbusu kimi tanıyıb. 2011-in avqust ayı. Belə uzanmışdım. Talihin gördüm kağızlar, sənədlər gətirib stolunuzda yığıb. Baxdım, oxudum bir ikisini açıqində. Sonra yoldaşına dedim ki, Talihi tutacaqlar. Gedin nə bildim amma, dedim Talih falan. Elə işlərə girişib ki, dalı gedib paralara çıxır, yana heç özdə bilmir. Böyük-böyük işlər var burada, bu sənətlər açılsa. Talih dedi ki, artıq gecdi, mən onları hamısını daxil işlərə təqdim eləmişəm həmən sənətləri. İsmə deyir ki, bu dövlətə haqsızlıqlar çoxdur, baş alıb gedir, yəni bunun qarşısında alan yoxdur. Ən çox da onlara atılan körpə az yaşı uşaqlar idi ki, yəni ucarda bunlar belə kriminal işlərini araşdırırdı, aydınlaşdırmışdılar, qutlar vasitə pusun. Yəni, cinayətkar dəstəsinin ən çox onun yazılarına baxardım ki, orada öz başınaqlar baş alıb gedir. Onun bir sözü vardı, yəni əvvəl-axı mənə həbs edəcəklər şəriyib. Yəni, ya mənə öldürmədilər, ya bu işin üstü örtülsün, ya da mənə həbs eləmədilər şəriyib. Onlar onu dəfələrlə onu öldürmək istədilər, dəfələrlə onun maşını izlətdirdilər. Hətta narkotik də bir atdılar ki, bəlkə onun bu işin yoluna şəriyidir, amma alınmadı. Axırda onu şəriyidlər şöbədə tutdular. Ali üzvləri deyirlər ki, Taliyə Xasməmmədov bir qrupun cinayət əməllərini ifşa edən sənədləri Daxili İşlər Nazirliyinə göndərdikdən sonra həbs olunub. Dediklərinə görə həmin sənədlərdə özlərinə Türk istehsalı olan Kurtlar Vadisi filmindəki qəhrəmanların adlarını verən bir qrupun Ucar polisinin himayəsi altında törətdiyi iddia olunan cinayətlərdən söz açılır. Noyabrın 12-sində Taliyə Xasməmmədov Ucar polisinə çağırılıb və orada barəsində xuliqanlıq və polisə müqavimət göstərmə maddələri ilə cinayət işi açılıb.
içdiyi stəkanı polisə atdığı iddia olunan hüquq müdafiəçisi elə həmin gündə həbs olunub. Türmədən bunu qardaşının toy olacaqdı, toyda iştirak edə bilmədiyinə görə bunu qardaşına toy hədiyyəsi göndərib. Yəni, hər qızına da birin gətirib, albom məhəllə şəkil yığmadı. Həbsindən ötən bir il ərzində Taliyə Xəsməmmədovun qardaşı ailə qurub, kiçik qızı birinci sinifə gedib. Bacısı isə tələbə adını qazanıb, o isə yaxınlarının yanında ola bilməyib. Yanına gedəndə bunları soruşur, deyir, heç olmasa buna Tomka deyirdi. Kökücü şafaqdı, Tomka demişdi, qalmışdı, deyir, mama, Tomkadan ötürü ölürəm, Tomka, onların deyir, necə böyüməklərini, necə hərəkətini görə bilmədim, deyir, heç birinə xəbərim olmadı ki, uşaqlarım necə böyür. İndi deyir, onları gətir, görüm. Ancaq ailəsi onun tezliklə azad olunacağına ümidini itirməyib. Bir ödü gözümüz yoldadır, görək. İnşallah yaxşı olar. Hə, necə bilirsiniz, bəlkə Azərbaycanda hüquq müdafiəçisi olmaq təhlükəlidir. Eləcə də müxalifətçi. Həbsdə olan gənc fəal Nigar Yaqublunun yaxınları, dostları 2 ay gözlədilər. Bu, Nigarın həbsinin başa çatma müddəti idi. Nigar Yaqublu hələ də həbsxanadadır. İndi isə növbə məhkəmənindir. Bəs onun azadlığa qovuşması istiqamətində Milli Məclis üzvlərinin reaksiyası, dostlarının cəhdləri nələrdən xəbər verir? Nəzrin Nəzirovanın reportajına baxaq. 2 gün öncə həbs müddəti başa çatan Nigar Yaqublu hazırda qanunsuz olaraq saxlanılır. Bunu onun vəkilləri söyləyir. Noyabrın 13-də Nigar Yaqublunun işi ilə bağlı apellyasiya məhkəməsi başlayacaq. Noyabrın 12-də Nigar Yaqublunun hüquqlarını müdafiə komitəsinin üzvləri mətbuat konfransı keçiriblər. Vəkil Elton Quliyev bildirib ki, istintaq tam araşdırma aparmayıb, ekspertiza tələsik qərar çıxarıb. Vəkil Adil İsmailov isə qeyd edib ki, hadisənin baş vermə səbəbləri də tam araşdırılmayıb. O, bu barədə məhkəmədə vəsatət qaldıracaqlarını bildirib. Nigarın həbsini həyata keçirən hakimdir, qərarı verib. Eyni zamanda da ev tutaqlığı ilə əlaqədar bizim vəsadətimizi rədd edib. Ona görə hesab edirik ki, onun işə ədalətli baxması mümkündür. Sonraki mərhələdə isə ən azından bir neçə istintaq hərəkətlərinin aparılmasını zəruri hesab edirik. O cümlədən iş üzrə əlavə avtotexniki ekspertiza keçirilməsi və hadisə yerində olan başqa bir maşın olub, Jiguli maşını olub, 07, onun bu şey mexanizm, deməli hadisənin baş verməsinə təsir eləməməsini araşdırmasını istəyirik. Adil İsmailov həmçinin qeyd edib ki, 10 deputat Nigar Yaqublunun ailəsi və vəkillərinin müraciəti əsasında qətimkan tədbirinin dəyişdirilməsi üçün məhkəməyə vəsatət göndərib. Sabir Üstəmxanlı, İqbal Ağazadə, İdəs İsmailov, Fəzail İbrahimli, Fazil Mustafa, Fərəc Quliyev, Qudrət Həsən Quliyev, Çingiz Qənizadə, Vahid Əhmədov və Əli Məsim. Bunlar Məsimdir, imzalayıblar. Yəni, 10 nəfər deməli imzalayıb. Nigar Yaqublunun atası Tofiq Yaqublu isə ötən həftə qızı ilə görüşə bildiyini deyir. Ata Yaqublu noyabrın 13-də keçiriləcək məhkəmə barədə Azadlıq radiosuna bunları deyir. Nigar üçün, bizim ailəmiz üçün, müxalifət cəmiyyəti üçün yaxşı qərarda çıxa bilər sağ məhkəmədən, çox pis qərarda çıxa bilər. Çünki bilir, Nigarın həbsi də siyasi sifariş əsasında olubdur. Onun azad olunması o siyasi iradəyə bağlıdır. Çox təəssüf ki, belədir. Müsavat Gənclər Təşkilatının sədri Mavini Nigar Yaqublu sentyabrın 11-də saxlanılıb. Abşeron rayon məhkəməsi onun barəsində 2 aylıq həbs qərarı çıxarıb. Həbs müsavatçı Aydın Acalovun ölümü ilə nəticələnən avtomobil qəzasının istintaqı ilə bağlıdır. Qəza avqustun 25-də baş verib. İstintaq Aydın Acalovun avtomobilini Nigar Yaqublunun idarə etdiyini və qəzanın onun təqsiri yüzündən baş verdiyini iddia edir. Daha bir fərqli xəbərlərin sonuna gəldik. Azadlıq radiosu Nöqtaz günün 24 saatı xidmətinizdədir. Düşündüklərinizi siz də bizə yazın. Saytımızdakı şərhlər bölməsinə və ya radio efirimizdəki Facebook və Twitter şəbəkələrindəki canlı müzakirələrə qoşulun. Yox, əgər şikayətiniz varsa, qaynar xəttə müraciət edin. Qaynar xəttin nömrəsi 436-77-41-dir. Bizimlə əməkdaşlıq etmək imkanınız da var. Çəkdiyiniz maraqlı foto və videoları Simsiz Teleqraf rubrikamıza göndərin ki, biz də onu milyonlara çatdıraq. Sağ olun, azadlıqda qalın.